Arif olsan dedilər, yüksələcəksən, gedəcəksən. Arif olsan dedilər, yüksələcəksən, gedəcəksən. Aləmi mənəvidə dirçələcəksən, gedəcəksən. Olma incik bu qədər ki, toxunar qəlbinə sözlər. Toxunarsa əzilib, incələcəksən. Gedəcəksən. Qəlbini kibr riya tutmasa hər gah bu gedişlə, hər nə var bilmədiyin şey, biləcəksən, gedəcəksən. Qədərində bu fəna mülkünə varsa səfər etmək, qədərində bu fəna mülkünə varsa səfər etmək, sənə təqdir olunanda gələcəksən, gedəcəksən. Tanıyıb nadanı cahillərə agah ola bilsən, yola verməklə yanından güləcəksən, gedəcəksən. Uzağı 80 il olsun bu ömür, lap 100-ə çatsın. Sonu ki, bəlli ölümdür, öləcəksən, gedəcəksən. Ölüm anında fərd ki, bu günahlar ki edirsən, elə zənn etmə gedəndə siləcəksən, gedəcəksən. Elə zənn etmə gedəndə siləcəksən, gedəcəksən.